Könül istərdi ki, bu videoda Spider-Man No Way Home filmindən danışmağa başlayım. Kinoteatrda keçirdiyim hissləri sizinlə paylaşım. Amma biz bugün Yuxu kimi serialına baxırıq. Yadınızdasa, düz 7 ay bundan qabaq Yuxu kimi serialının ilk 3 bölümünü şərh eləmişdik. Başa düşürüm, xeyli vaxt keçib. Ona görə bu videoya baxmamışdan qabaq sizi Kinozavrın 66-cı bölümünə baxmağa çağırıram. Yadınızdadırsa bu Cövdət adlı qardaşımızı bu xanımla evləndirə bilmədikləri üçün valideynləri onu Yasəmənin bacısı Ləmanla evləndirməyə qərar verdilər. Mən icazə verəndə danışırsam. Oğlan arazı olduğu üçün arada bir söz söhbətlər olurdu. Bura gəl görü məni nadırır. Ona sözlər qıza demisən. Hansı qız? Dur ayağa, atanla danışırsan ayıbdır. Ya üstümə elə gəldi çaşdırdıymı? Səsəbir edin, əslində ssenariyə görə qaqaş orada ayağa qalxmalı idi. Ona görə xala deyir ki, dur ayağa. Qardaş da ona görə belə cavab verir. Ya üstümə elə gəldi çaşdırdıymı? Deməli 4-cü bölümün əvvəlində Çınar müdürün gözü bir saata sataşır. Malik alıb. Bu Malikdir. Malik restoranda işləyən adi bir işçidir. Müdürün qızı Nigar və Malik sevgilidirlər. Təbii ki, Çınar müəllimin bundan xəbəri yoxdur. Axşam müdürün qızı Nigarın ad gününü qeyd edilir. Nigara birdən hansısa qızdan hədiyə gəlir. Görün paketdən nə çıxır. Həmin saat. Atanın təəccübünü başa düşürəm. Amma bu qız niyə bu saatı belə tərifləyir? Buna bir bax, gör necə inanılmaz əqrəblərdir. Üstündə rəqəmlər də var, görürsən? Bibi, görürsən, belə şey yox deyə. Fırlanır ya bu. Allah ki, mən belə bir şey görməmişəm. Mama, bir dənə buna bax. Kim bu qədər saata fokuslanır? Ad günündə belə bir tort dramında yaşanır. Qızın bibisi belə bir tort düzəldir. Anası da bunu bəyənmir. Nədir indi biz bu uşağın şəklini doğrayacaq? Hər il orta statistik Azərbaycan ailəsi belə bir daxili tort problemi ilə üzləşir. Şəkli doğra, başını biri yiysin, gözünü biri yiysin. Gəlin uşaqlarımızı qoruyaq. Onların başlarını başqalarına yedizdirməyək. Yaxşı bir çay dəmləyirsən. Bu tortu ikimiz yeyərik. Özümüz yeyək. Yasəmən öz ailəsinə görə Nigarın qaldığı üçün Bakıdan xəbər almaq istəyir. Bu missiyanı Malik öz üzərinə götürür. Bu arada Nigar da 2 günlük Bakıya gedir deyə gənclər bir yerdə yaxşı vaxt keçirdilər. Uşaqlardan şübhələnən Çınar baldız oğluna vacib missiya verir. O Nigarı gizlincə güdməli və görüşdüyü adamın şəkillərini çəkməli. Sonra məlum olur ki, bu qaqaş həm də Cövdətin yaxın dostudur. Malik sevgilisindən ayrılandan sonra axşam Ləmanla Cövdətin şəkillərini çəkir. Səhər uşaqlar xəbər tutur ki, bu səfər bədbəxt olmağa namizəd Ləman oldu. Toy olandan sonra məhlədə söhbətlər olur. Sənin toyundan danışır. Gəlin qız toyundakı gəlin deyil. Cövdət baldızı ilə. Ara fırlasaz bunlar iki bacıdır da, siz də qohumsuz. Elə bir Game of Thrones-a baxırıq, hamı bir-biri ilə qohumdur. Cövdət əlində nöyüdlə Razborkaya gedir. Sən demə Punisher əvvəllər Cövdət imiş. Personajların ikisi də bir-birinə oxşuyur, fikir verin. Həm görünüşsəm də belə xəsiyyətcə, həm agresiv, şiddətli, belə kinli. Əgər belə şeyə görə adam bunu edirsə, deməli psixoloji problemləri var. Axşama 2 dənə söhbət var, ayrı-ayrı s**qlas. Axşama söhbətə çağırırlar. Nəyək? Nəsə fikirləşmək lazımdır, deyə burad. Nöydüm var, bəs benzin. Heç olmasa aciton götür. Kim idi ala mən söyən? O bacını tapım, bacını da yandıracam. Bax, bu yazıq qızın günahı nə idi? Belə baxanda bu adam onsuz da türməyə düşməsəydi, yenə də bu iki qızdan biri bədbəxt olacaqdı. Belə heç olmasa kimlərsə artıq rahat nəfəs alıb yaşayacaq. Vur ağzın partlat, vur başın yar. Adam yandırmaq nədə? Yəni də adamı niyə yandırasan? Ona görə yandırdım ki, bir də qələt eləsin, heç kimi ağzını alıb o sözü danışmasın. Məncə tam tərsinə, türməyə düşəndən sonra insanlar daha da çox başlayacaq danışmağa. Yoxsa türməyə düşməyəcək. Baş verənlərdən xəbər tutan qızın atası gedir zərər çəkmişin yanına. Soruşmaqdansa, uşağın vəziyyəti necədir, ölüb, qalıb, başlamışız məni sorğu-suala. Adam haqlı isyan edir, amma qaynata deyəsən kürəkənin hərəkətində heç bir səhv görmür. Bəs mənim oğlum ölsə necə? Cəhənnəmə ölsün, görə ölsün. Sonra? Bu nə borzalı oldu? Yəla, həm suçlu, həm güclü buna deyirlər. Bu sözlərdən sonra şəxsən mən yaşatmazdım da onun kürəkənini. Əlimdən gələni edərdim ki, adam türməyə düşsün. Düzdür, dərqanlıq edeyim, amma xoşuma gəldi Cövdətin hərəkəti. Hə, yaxşı, bəs sabah o manyak sizin qızınıza nəsə etsə, onda nə deyəcəksiniz? Xoşuma gəldi Cövdətin hərəkəti. Vuruldum ona. Cövdəti canlandıran qardaş öz rolun öhdəsindən çox gözəl gəlir. Çox kobud və acı dilli personajdır. Amma buna baxmayaraq bəzən gülməlidir. Temür əmi. Can. Olar atama zəng edeyim. Zəng görmək istəyirsən elə də. Ona görə məndən izazə niyə istəyirsən? Yazıq qız neynəsin? Cövdət qızı necə öyrədibsə elə deyir. Bəs qonşu kimdir? Pul ver deyirəm. Serialın müsbət tərəfi odur ki, arada bir belə personajlar özümüzü güldürür. Maaşımı gecikdirəndə mən. Başım partlayır, pul ver.
Bu qardaş gözlərini niyə aça bilmir? Deyəsən Cəmalın gözü ancaq arağı görür. Çınar müəllimin şübhələri doğrulur və gecə əsəbi-əsəbi gedir Malikgilə. Maliki tapır, yox, onun yerinə Yasəmənin kölgəsini tapır. Bu kölgə onu necə təsir elədisə, kişinin bütün problemləri yaddan çıxır. Hətta evə çatanda belə öz kölgəsinə baxır. Birazdan yoldaşı yaxınlaşır, onun da kölgəsinə baxır. Kölgələrimizə bax, kölgədən xoşun gəlir. Elə bildim, indi deyəcək, gəl bir yerdə arıqlayaq, kölgələrimizi formaya salaq. Orxan, bir dən kölgələrimizə bax, kölgələrimizi dalaşdıraq. Shadow fight belə yaranır dəsində. Kişi qızın maceralarını yoldaşına danışır. O Maliki danlamağa, xanım isə qızı danlamağa gedir. Qaqaşı işdən çıxardırlar, qızın da əlindən telefonu alırlar. Bu gündən etibarən Çınar hara getsə, qabağına Yasəmən çıxır. Tarantino bunu bəyəndi. Kişi bacısı gelə gedəndə belə qabağına Yasəmən çıxır. Akşının vəziyyəti pisləşir və özündən gedir. Qız kömək üçün adam axtarır və o boyda yolda qabağına məhz bu kişi çıxmalı idi də. Bunun adı qismətdir. Məlum olur ki, qaqaşın vəziyyəti ağırdır və təcili Bakıdakı xəstəxanaya köçürülməlidir. Nə qədər? 5000. Əməliyyat üçün isə 5000 manat pul lazımdır. Qızın dediyinə görə pul oğlanın kartındadır. Kodunu da yalnız oğlan bilir. 5-ci bölümün sonu çarəsiz qızın evə qayıtması ilə bitir. Amma artıq ata üçün Yasəmin adında bir qız yoxdur. Üzü yandırılan oğlanın atası gəlir Cövdət gülə. Bu uşaq indi səhv edib. Buna görə bəyəm, adamı yandırırlar, öldürürlər. Zərər çəkmişlərə xod getməklə Habil vəziyyəti düzəltmədi. Tam tərsinə, bərbat elədi. Sənin oğlun çıxandan sonra mən özüm onu yandıracam. Müalicənin pulunu da mən sənə verərəm. Xanım klinikada baş verənlərdən xəbər tutur və ərinə zəng edib Yasəmən gələ kömək etməyə xahiş edir. Kişi bu fürsəti əldən buraxar? Yox, ona görə də birbaşa Bakıya klinikaya yollanır. Sənin kölgəni görmüşəm, Yasəmən. Nə kölgəymiş be? Bu arada bütün bu yaşananlar adamın fantaziyalarıdır. Əməliyyat lazımdır. Pulunu mən ödəyərəm. Yəni, həqiqədən belə bir insanlar var, ay Allah. Amma bir şərtim var. Nə desəz razıyam. Yazıq qız nə biləydi ki, bu kişi nə xəyallar qurur? Ayılsa, bu heç. Əgər ayılmasa... Adam heç yaxşı bir şey təklif edəcəymiş kimi görsən bir. Əgər ayılmasa... Komadan ayıldı, həkim! Bu bir neçə bölüm kişi öz-özünlə mübarizə aparır. Çox şükür. Şeytan ələrəz. İrəli dəqiqələrdə Mr. Bint qisas almaq üçün Cövdətin dostunu tutur. Tanmadı. Qəzəfə? Ya, tutan xamon iki. Başa düşmədim, bu məhlədə neçə nəfərin üzü yanıb ki? Nəysə, adam deyir ki, Cövdəti adam olmayan yerə apar, məni də xəbər elə. Yoxsa səni də yandıracam. Cövdəti arası apar. Məsələn, dəniz qırağı olsun. Yanınıza da iki dənə qızı götürün, şəllənin. Cavan uşaqlarsınız. Demək razılaşmırsan, hə? Qorxma, qorxma, sudur. Bu istəkan kislatadır. Təsəvvür edin, stakanların yerini dəyişik salır. 6-cı bölümün sonunda qeyri-adi bir şey baş verir. Şimşək vurandan sonra niyə belə bir partlayış baş versin? Damda qaz balonu var. 12 gün sonra. İndi başa düşürəm niyə serial yoxu kimidir. 12 günü gördünüz necə yoxu ilə yola verdilər? Baş verənlərə mənim bir dənə məntiqli cavabım var. Hər şey Matrix-də yaşanır. Qəhrəmanlar əslində yatırlar. Məncə bu günlük kifayətdir. Gedin biraz yuxumu alım. Siz də mən oyanana qədər şərhlər yazın, oyananda sizin fikirlərinizi öyrənərəm. Sağ olun. Krem brülə tuvalet spreyləri sizi bütün söhbətlərdən üzünüzü ağ çıxardacaq. Ya da başını bıraxın.